Bundan əvvəlki dərslərdə biz nəzm və nəsr anlayışları haqqında ümumi məlumat öyrəndik. Nəzmin əsas xüsusiyyətləri haqqında isə bugün daha ətraflı öyrənəcəyik. Nəzmin əsas xüsusiyyətləri hansılar idi? Ahəngdarlıq. Ahəngdarlığı nə təşkil edirdi? Ölçü, qafiyə və misra daxili bölgü. Gəlin ahəng anlayışına baxaq. Ahəng nədir? Ahəng eyni ölçülü səslərin növbələşməsi, təkrarlanması, bir-birini izləməsi nəticəsində yaranır. Ahəngi təşkil edən ölçü, ölçü nədir? Ölçü misraların həcmcə və ahəngcə bərabərliyidir. Ölçün bir başqa adı vəzindir. Ədəbiyyatımızda biz heca vəzni, əruz vəzni, sərbəst vəzin kimi anlayışlara rast gəlirik. Əgər bir misrada hecaların sayı digər misradakı hecaların sayı ilə bərabər olursa, yəni hecaların sayı əsas götürülürsə, bu zaman heca vəzni, heca ölçüsü yaranır. Yox, əgər uzun və qısa saitlər bir-birini əvəz edirsə, o zaman əruz vəzni, əruz ölçüsü yaranır. Vəzinlər haqqında daha geniş, sərbəst vəzin haqqında daha ətraflı bir sonraki dərslərimizdə öyrənəcəyik. Bir də qafiyə anlayışı var. Qafiyə nədir? Qafiyə tələffüzcə, səs tərkibi etibarilə yaxın sözlərdir. Siz adətən belə sözləri misraların sonunda rast gəlmisiniz. Məsələn, məni candan usandırdı. Cəfadan yar usanmazmı? Fələklər yandı ahimdən, muradım şəmi yanmazmı? Gördünüzmü? Usanmazmı, yanmazmı? Burada təsəs tərkibinə görə oxşardır. Demək, bunlar, bu sözlər qafiyədir. Biz qafiyənin tam və natamam qafiyə, qulaq qafiyəsi, daxili qafiyə, cinas qafiyə, çarpaz qafiyə kimi növləri ilə tanış olacaq. Səslənməsinə görə bir-birinə uyğun gələn sözlər qafiyə adlanır. Qafiyə daha çox misranın sonunda işlənir. Gəlin nümunələr əsasında qafiyənin növlərini müəyyən etməyi öyrənək. Gah tərzi qəsidə eylərəm saz, şahbazım olur bülənd pərvaz. Füzulinin misralarında sondakı söz saz və bülənd pərvaz bir-birinə uyğun gəlir. Sazda bir heca ilə bülənd pərvazdakı vaz hecası. Hərəsində bir heca üst-üstə düşür, bir heca uyğun gəlir. Ona görə də biz onu yoxsul qafiyə və yaxud da natamam qafiyə adlandıracağıq. Füzulinin misralarının davamına baxaq. Gah dəbi qəzəl olur şüarım, ol dəbə rəvan verər qərarım. Baxaq. İki heca üst-üstə düşür. Şu arım, qərarım, arım, arım hecaları üst-üstə düşdü. Hər sözdə iki heca bir-birinə uyğun gəlirsə, biz bunu zəngin qafiyə və yaxud da tam qafiyə adlandıracağıq. Yadımızda qaldı, hər sözdə bir heca, hər misranın sonunda bir heca üst-üstə düşdüsə, yoxsul qafiyə, Hər misranın sonunda iki heca üst-üstə düşdüsə, bu zəngin qafiyə adlanacaq. Gəlin ikinci nümunəyə baxaq. Səməd Vurğunun misralarıdır. Bir dön bizim Bakıya bax, sahilləri çıraq-çıraq. Fikir verirsinizsə, yazılışı fərqlidir. Bax, çıraq yazılıb. Ancaq deyilişi oxşardı. Bax, çıraq deyirik. Demək, yazılışı fərqlidir, deyilişi isə qulağımıza eyni gəldi. Biz bunu qulaq qafiyəsi adlandıracaq. Üçüncü nümunəyə baxaq. O, gül nərgizi məstə, könül çoxdandı pabəstə, hicrindən olmuşam xəstə, neçin gəlməz, neçin gəlməz. Natəvanın bu misralarını oxuyanda yəqin ki, fikir verdiniz ki, Mən bayaq deyirdim, qafiyə misranın sonunda olmalıdır. Ancaq burada qafiyə misranın daxilindədir. O gül nərgizi məstə, könül çoxdandı pabəstə, məstə, pabəstə. Hicrindən olmuşam xəstə, məstə, xəstə, pabəstə.
Misraların daxilində bu sözlər bir-biri ilə qafiyə təşkil etdi. Demək, biz bunu daxili qafiyə adlandıracağıq. Daxili qafiyə aid daha bir misal gətirmək istəyirəm. Bu misal sizin kitabınızda var. Məni candan usandırdı şeirində. Məsələn, deyirik ki, deyildim mən sənə mail, sən etdin əqlimi zail. Fikir verdinizmi? Bir misranın daxilində mail və zail sözləri bir-biri ilə qafiyə təşkil etdi. Demək, biz bunu daxili qafiyə adlandıracağıq. Cinas qafiyə elə bir qafiyədir ki, orada sözlər formaca oxşardı, lakin mənaca müxtəlifdir. Məsələn, əzizinəm gül əllər, gül biləklər, gül əllər. Siz burada yəqin ki, gül əllərin nə məna ifadə etdiyini bilirsiniz. Gül, çiçək, əllər də bu əllərdən gedir söhbət. Dəryaca ağlın olsun, kasıb olsa gül əllər. Burada gülərlər, gülmək mənasını ifadə edir. Gördünüzsə, forması eynidir. Gül əllər, gül əllər. Lakin mənası fərqlidir. Birində gül, çiçək mənasını verdi, digərində gül, gülmək feilini ifadə etdi. Başqa bir varianta baxaq. Aşıq Ələsgərin şeiridir, təcinsidir. Yar, yerin astanamı, dərdimi? Kamil bağban gülü bağdan dərdimi? Ay bir mürvət, dərdin mənim dərdimi artırıb yetirib ay yüzə. Fikir verin, hər misranın sonu dərdimi, dərdimi, dərdimi sözü ilə bitir. Forması eyni olsa da, buradaki də, dərdimi, dərdimi, dərdimi ayrı-ayrı mənaları ifadə edir. Yar, yerin astanamı, dərdimi, yəni qapıdımı? Kamil bağban gülü bağdan dərdimi? Buradakı dərmək, üzmək mənasını ifadə edir. Ay bir mürvət, dərdin mənim dərdimi, buradakı artıq dərd mənasını ifadə edir. Demək, forması eyni olsa da bu sözlərin fərqli mənaları, yəni qapı, üzmək, dərd mənalarını ifadə etdilər. Ona görə də biz bunlara cinas qafiyə deyəcəyik. Bir də miq müəllimlər üçün, yəni müəllimlər üçün qeyd edeyim ki, cinas qafiyələr amonimlərdən də təşkil oluna bilər, amograflardan da, amomorflardan da təşkil oluna bilər. 5-ci nümunəmiz, biz burada çarpaz qafiyənin nə olduğuna baxacaq. Çarpaz qafiyə elə bir qafiyə növüdür ki, orada 1 ilə 3, 2 ilə 4 qafiyələnir. Məsələn, Bir yaşımda məni hamı eşitdi, di. Di ilə bitdi, gəlin əlifbanın bir ilk hərfi ilə işarə eləyək, A. İki yaşda cismim, özüm, bərki, dim, dim ilə işarə edək. Dimi, B hərfi ilə işarə edək. Fərqli, axı, di başqadır, dim başqadır. Üç yaşında ətim, sümüyüm bitdi. Baxın, yenə di ilə bitdi. Nə ilə işarə eləyəcəyik? A ilə işarə edəcək. 4 yaşımda qalxıb ayağa gəldim. Dimlə bitdi. Nəyini işarə edəcək? B ilə. Demək, çarpaz qafiyə necə işarələndi? A, B, A, B şəklində qafiyələndi. 1 ilə 3, 2 ilə 4. Niyə çarpazdır? Niyə çarpazdır? Çünki 1 ilə 3 qafiyələndi. 2 ilə də 4 qafiyələndi. Gördünüz? Çarpaz gəldi.